Təqdim toplusu 2025-dən Düzqatlı bərabər təcili hərəkətdə 162-ci suala baxırıq. Açıq sualdır. Baxırıq uşaqlar. X9 hərəkətdən 2 maddi nöqtə deyir uşaqlar verilib. Müşahidəyə başlanan 10 saniyə sonra bunlar uşaqlar görüşürlər. Görüşəndən sonra deyir ki, ilk başdakı olan aralarındakı məsafə nə qədərdir? İlk başlayan andakı. Burada nə görür uşaqlar? Birinci görürük, yeniləşən hərəkət görürük birinci hərəkətdə, birinci qrafik. İkinci qrafikini görürük uşaqlar, ikinci qrafiki görürük, bu bərabər yavaşlayan hərəkətdir. Okay. O zaman biz birinci S1-mizi tapaq, yəni birinci hərəkət. Birinci hərəkətdə nə görürük uşaqlar? S1. Necə başlayıb? Sıfırdan başlayıb, yəni başlanğıc sürəti sıfırdır. Bizim bildiyimiz bir düstur var uşaqlar. V üstəgələk V0 böl 2 vur T düsturumuz var uşaqlar. Burada nədir uşaqlar? V0'mız sıfırdır. Onda buradan bərabər qoyuram. Nə yazıram onda? V'miz nədir bəs uşaqlar? Son sürətimiz 16'dır. 16 vur 10 böl 2, yəni T'miz 10'dur. 80 metrdir. Doğru mu? S2'mizdə də uşaqlar yenə bu düsturdan istifadə edəcəyik, amma S2'miz necə hərəkətdir? Bərabər yavaşlayan hərəkətdir. S2'mizdə də yenə düsturu, S2'də də yenə bu düsturu istifadə edirik. 16 düsturu yazmama ehtiyac yoxdur, yuxarıda yazmışam. Üstəgələk 4 böl 2 vur 10. O da nə olur uşaqlar? Bərabər olur 100 metr. Okay. Biz burada uşaqlar nə gördük? Yəni bunlar biri 80 metr gedib, biri 100 metr gedib. Və ondan sonra nə ediblər uşaqlar? Bunlar belə deyək də bir-biri ilə nə ediblər? Görüşüblər. Biri 100 gedəndən sonra biri 70 gedəndə. Onda ilk başlarındakı məsafə nə qədər olub? Onda mən nə yaza bilərəm onda? İlk başlardan məsafəni tapmaq üçün yəni böyükdən uşaqlar böyükdən kiçik çıxaram, yəni 100 çıx 80 o da bərabərdir 20 metr demiş oluruq. Yəni bunlar arasındakı məsafə başda onda 20 metr olub. Yəni biri 80-dən başlayıb, biri 100-dən aralarındakı məsafə 20 metr olub. Cavabımız uşaqlar 20 metrdir.